Yazın gəlişi ilə əlaqədar olaraq Göl-Göl rayonunda üzüm bağlarında təsərrüfat işlərinə başlanılıb. Yüksək məhsuldarlıq əldə etmək üçün bütün bitkilərə texniki qulluq göstərilir. Bir aydan artıqdır ki, rayon ərazisində mövcud olan üzüm sahələrində tənək tinklərinin budanması, diblərinin boşaldılması və beton dirəklərin yeniləri ilə əvəzlənməsinə başlanılıb. Bu işlərin görülməsi isə gələcəkdə məhsulun bol olması ilə nəticələnir. Mütəxəssislər isə hesab edir ki, havaların mülayim keçməsi üzüm bağlarında məhsulun vaxtından əvvəl yetişməsinə gətirib çıxaracaq. Məhsulun bol olması üçün hal-hazırda su varma gedir, gələcək gözlərin açılmasına, bellənmə gedir. Yəni bu da havalar şəraitinin quraqlı keçməsinə əlaqədar olaraq biz bu illər il tez gəlibdi, yəni faraşdı, gözlər artıq açıb tuburcuqlanır. Bu da göstərir ki, Allahın köməkliyindən, yəni bu ilki məhsul gələcək, keçən ilkindən daha artıq olacaq. Hazırda rayonda 1047 hektar üzüm bağı var ki, bunun da 900 hektarından məhsul götürmək mümkündür. Yerdə qalanları isə yeni salınmış üzüm sahələridir. Bundan əlavə rayonda daha çox yerli üzüm sortları da becərilir. Rayon İcra Hakimiyyəti başçısının Aqrar Məsələlər Şöbəsinin baş məsləhətçisi Səfiyar Quliyevin sözlərinə görə, cari ildə hektardan 60-70 sentiner üzüm toplanması gözlənilir. Bundan başqa rayona xaricdən yüksək məhsuldarlığı ilə seçilən üzüm sortları gətirilib. Göl-Göl rayon ərazisində 10.047 hektar sahədə üzüm bağları salınmışdır. Mövcud olan üzüm bağlarından təxminən 900 hektara yaxını bar verən yerdə qalanları da son 1-2 il müddətində əkilmiş üzüm sahələridir. 2012-ci ilin məhsulu üçün Göl-Göl rayon ərazisində mövcud olan üzüm bağlarından 3.700 tona yaxın üzüm məhsulu tədarük edilmişdir. Baş məsləhətçi Səfiyar Quliyev onu da qeyd etdi ki, rayonda istehsal olunan şərab məhsulu dünyanın bir çox ölkələrinə ixrac edilir. Rayon ərazisində mövcud olan texnik sort üzüm sahələrindən istehsal olunmuş məhsuldan yüksək keyfiyyətli 15 addan artıq şərab məhsulu istehsal olunur və bir çox xarici ölkələrə satışa çıxarılır. Həmçinin üzüm sahələrinin genişləndirilməsi məqsədi ilə hər il rayonda 10-15 hektar bağ salınır. Qeyd edək ki, Göl-Göl rayonu Sovetlər dövründə Respublikamızda üzümçülük təsərrüfatı üzrə inkişaf etmiş bölgələrdən olub. Rəna Cabirqızı, Fuad Nazimoğlu, Emin Quliyev, TTV Göl-Göl.